Deməli, birinci məsələ, mən böyüklərimizdən üzr istəyirəm. Bizim başımızın üstündə dalğalanan bayraq Türkün bayrağıdır. Biz Azərbaycanlı deyirik. Kim deyirsə, biz Azərbaycanlıyıq, biz Azərbaycanlı deyirik. Biz Türkük. Kim qəbul eləmirsə, özü bilər. Mən sosial şəbəkələrdə də onun üstündə davadayım. İsrailli Yahudi oradan çıxıb, Yahudi dövlətin münafiəsini müdafiə edir, ancaq özünə deyir, mən Azərbaycanlıyam. Biz Azərbaycanlı deyirik. Biz Türkün başımızın üstündədir. Dalğalanan bayraq Türkün bayrağıdır. Bunu kim qəbul eləmir? O Azərbaycanlı Türkü deyil deməli. O Azərbaycanlı ola bilər, ancaq Türk deyil. Çünki bu dövləti Quranda, bax o kişi onu Quranda, o bayraqda görəndə Türk olur. Bu dövləti də ona görə vurur ki, bu dövlət Türkün dövləti olsun. Ola bilər, çox millətdə ola bilər, ancaq bu dövləti quranlar Türk olur. Bax, ona görə də o başımızın üstündə dalğalanan bayraq Türkün bayrağıdır. Bunu kim qəbul eləmir, özü bilər. İranda qalan olan hadisələr gəldikdə, oradakılar Azərbaycanlılar deyir. 90%-i, bax, orada olan Azərbaycanlı Türkdür. Türkdür. Orada olan hadisələrdə də silahlanmalıdırlar, dövlətə qarşı da çıxmalıdırlar. Hay, sakit dursunlar. Çünki Kürtlər hər yerdə öz müdafiəyə istəyirlər, istilal, nə bilim, müstəqil olmaq istəyirlər, ona görə də onlara müstəqillik vermək istəyirlər. Azərbaycanlılar deyil, Türklər birləşməlidir, dövlət də yaratmalıdır. Azərbaycan adı altında Türk dövləti olmalıdır.